Abşin Nyu York şəhərində çalışan daha öncə şəhərdə koronavirusla bağlı vəziyyətin dəhşətli olduğunu deyən Rusiyalı həkim Yevqeni Pnelis epidemiyanın müəmmalı şəkildə qəfil yoxa çıxdığını bildirib. Biqazın is Ruterruya istinad edən verdiyi xəbərə görə o hazırda xəstəxanada normal həyatın dərpə olduğunu, koronavirus xəstələrinin qəbul şöbəsində suqutun hökm sürdüyünü etiraf edib. Onun sözlərinə əsasən işçilər arasında yoluxma çoxdan müşahidə olunmur. Halbuki bir ay öncə xəstələr əlindən, xəstəxanada yer yox idi. Artı COVID-19 şəhəri tərk edir. Bizə isə bunun nə olduğu barədə fikirləşmək qalır deyə Pinelis qeyd idi